Müğənni Nigar Şabanova Buta Palace'ın art direktoru Ramiz Taxverlinin son vəziyyətinin fotosunu paylaşarak sərt ifadələr işlədib. Big Az xəbər verir ki, gənc xanəndə cinayətkarın bu halından məmnun qaldığını qeyd edib. Xatırladaq ki, Buta Palace'ın art direktoru Ramiz Taxverli arvadı Adelia Taxverlini yaşadıkları mənzinin balkonundan ataraq xüsusi amansızlıqla öldürməkdə ittiham edilir. O, hazırda Maştağada yerləşən psixiatrik xəstəxanada müalicə olunur.